Elektrik cərəyanının nə olduğunu araşdıraq və görək onu necə hesablaya bilirik. İlk olaraq cərəyan sözündən başlayaq. Cərəyan bir şeyin saniyədə axdığı miqdarın ölçüsüdür. Ona görə də gəlin bunu belə yazaq. Bu, hər hansı bir şeyin saniyədə nə qədər axa biləcəyinin ölçüsüdür. Dediyim kimi, bu hər hansı bir şey ola bilər. Onda biz saniyədə nəsə bir şey axan bir neçə nümunə götürək. Məsələn, müəyyən bir nöqtədə borudan saniyədə nə qədər su axdığını hesablasaq, buna su cərəyanı deyərik. Və ya saniyədə borunun müəyyən bir nöqtəsində nə qədər hava axını olduğunu tapsaq, bu da hava cərəyanı olacaq. Lakin elektrik cərəyanı üçün naqildən saniyədə axan miqdarını hesablamaq istəyiriksə, bu zaman naqilin müəyyən bir nöqtəsində ondan saniyədə nə qədər yük axdığını hesablamalıyıq. Buna görə də gəlin bir neçə nümunə götürək. Təsəvvür edək ki, burada metal bir naqil var və metal naqillərin özəlliyi ondadır ki, onların içərisində çoxlu sayda sərbəst hərəkət edə bilən elektronlar var. Əgər bu elektronları hərəkətə gətirsək, bu elektronlar cərəyan yaradar. Elektronları necə hərəkət etdirə biləcəyimizi gələcək videolarda görəcəyik. Elektronlar axmağa başladıqdan sonra yük axımı baş verir. Çünki elektronlar yüklü hissəciklərdir və elektronlar axan zaman cərəyan şiddəti bir şeyin saniyədə axdığı miqdarın ölçüsüdür. Tutaq ki, burada dayanıb bu nöqtədən digərinə nə qədər yük axdığını hesablamağa çalışırsınız. Ölçürsünüz ki, 5 saniyədə həmin nöqtəyə 10 kulon yük axır. Gəlin görək, onda cərəyan şiddəti neçə olacaq? El ilə işarələdiyimiz cərəyan şiddətini hesablama olduqdan, ilk növbədə onun saniyədə axan yüklərin miqdarına bərabər olduğunu bilməliyik. Hazırda bizdə 5 saniyədə 10 kulon yük axır. Belə ki, bölməni aparsaq, saniyədə 2 kulon alırıq. Və deyə bilərik ki, naqildən hər saniyədə 2 kulon yük keçir. İndi isə gəlin başqa bir misal götürək. Yenə deyək ki, siz fərqli bir naqil, fərqli cərəyan götürürsünüz və indi 6 saniyədə 3 kulon yük axdığını öyrənirsiniz. Burada cərəyanın nə olacağını hesablaya bilərsiniz. Videonu dayandırın və görün bunu özünüz edə bilirsinizmi? Yaxşı, indi cərəyan 6 saniyədə 3 kulon axın naqildə olacaq və 3/6 və ya 1/2 ilə yarım kulon alırsınız. Yəni, buradakı cərəyan 1 saniyə üçün yarım kulondur. Cərəyan belə hesablanır. Ümumiləşdirəsi olsaq, görək ümumi cərəyanı hesablamaq üçün ümumi bir düstur tapa biləcəyikmi? Tutaq ki, axan yükün miqdarı T saniyədə Q-dür. Onda biz indi yaza bilərik ki, ümumi olaraq cərəyan Q yükünün miqdarının onun axmasına sərf olunan zamana, yəni T-yə bölünməsi olacaq. Və diqqətlə baxsanız, hər ikisi üçün eynisini etdik. Cərəyanı tapmaq üçün yükü zamana böldük və bu səbəbdən cərəyan şiddətin vahidi kulon böl saniyədir. Bunu çox vaxt amper adlandırırıq. Qısacası isə böyük A yazırıq. Fransız alimi André Ampère elektriklə bağlı çox töhfələr verdiyindən bu kəmiyyətin vahidi onun adını daşıyır. Yəni, burada deyə bilərik ki, bu cərəyan şiddəti 2 amper ya da kulon böl saniyədir. Həmçinin buradakı nəticəni də 0,5 amper olduğunu deyə bilərik. Gəlin daha yaxşı başa düşmək üçün başqa bir nümunəyə baxaq. Tutaq ki, bizdə cərəyan şiddəti 3 amper olan naqil var. Yəni, ondan saniyədə 3 kulon yük keçir. Ondan 5 saniyə ərzində nə qədər yük keçdiyini hesablamalısınız. Elə isə videonu dayandırıb özünüz cəhd edin. Yaxşı, biz artıq bilirik ki, hər saniyədə 3 kulon yük keçir. Lakin, biz 5 saniyə ərzində nə qədər yük keçdiyini hesablamaq istəyirik. Bunun üçün sadəcə 5 saniyə vurmaq kifayətdir. Saniyə saniyə ilə ixtisar edilir və 15 kulon alırıq. Düsturdan da istifadə etmək olar. Bu halda cərəyan şiddətini zamana vurmaq lazım olacaq. Son olaraq biz cərəyan istiqamətindən danışaq. Tutaq ki, bütün elektronlar sağa axır
və sizdən elektrik cəryanın istiqaməti soruşulduqda siz avtomatik olaraq sağa axdığını deyərdiniz. Çünki elektronlar sağa axır, amma cavab düz deyil. Əksinə seçdiyimiz cavabın tərsinə axır. Yəni elektronların sağa doğru axsalar belə cəryanın istiqaməti sola axacaq. Bəs niyə? Belə ki, diqqət yetirin. Elektronlar mənfi yüklü hissəciklərdir. Biz elektrik cəryanının istiqamətini təyin edərkən elektron və protonlar ilə bağlı heç bir təsəvvürə malik deyildik. Sadəcə düşünürdük ki, müsbət yük bir naqildə hərəkət edir və bizə cəryan verən də odur. Buna görə də müsbət yüklərin axın istiqamətini cəryanın axın istiqaməti kimi götürürdük. Elektronlar isə mənfi hissəciklər olduğundan cəryanın istiqamətini onların hərəkətinin əks istiqaməti götürürük. Qısacası, yükümüz müsbətdirsə, cərəyan eyni istiqamətdə, mənfidirsə, onun əks istiqamətdə axacaq. Elektronlar mənfi yüklü zərərciklərdir. Elə məhz buna görə də, cərəyanın istiqaməti onun hərəkətinin əksi kimi götürülür. Öyrəndiklərimizi qısaca ümumiləşdirək. Elektrik cərəyanın hər hansı bir naqil vasitəsi ilə müəyyən bir nöqtədən hər saniyə keçən yükün miqdarı olduğunu, elektrik cərəyanını necə hesablayacağımızı və onun vahidinin kulon böl saniyə olduğunu öyrəndik. Onun vahidinin həm də amper olduğunu, istiqamətli müsbət yükünün hərəkət etdiyi istiqamət olduğunu öyrəndik. Çünki metal olan bütün naqillərdə və dövrələrdə həmişə hərəkət edən zərrəciklər mənfi yüklü elektronlar olacaq. Hansı ki, əgər biz elektrik cəryanı ilə işləyəcəksə, onun istiqamətini həmişə elektronların hərəkətinin əks istiqamətində götürəcəyik.